istəyə bilərsən, qeyri bəyən dəyişkənliyə biz necə dəyişkənliyik? Fərdi dəyişkənlik, tamamilə doğrudur. Yaxşı, onda uşaqlar qrup halında dəyişkənlik. Yəni, müəyyən dəyişkənlik nəyə deyilir? Kim deyə? Buyur, Turac. Müəyyən bir şəraitin təsirində nəslin bütün fərdlərində eyni tərzdə və eyni istiqamətdə oxşar dəyişkənlik baş verdiyi üçün buna müəyyən dəyişkənlik. Düzdür, əyir. Düzdür. Uşaqlar, bəs fərdi dəyişkənlik nədir? Kim deyər, fərdi dəyişkənlik nədir? Bir görür. Yalnız bir fərdə məsul olan dəyişkənlik, fərdi dəyişkənlik. Düzdür, əyir. Uşaqlar, kim qrup halında dəyişkənliyə misal göstərər? Buyur, Həbbə. Qrup halında dəyişkənlik misal olaraq, məsələn, artıq dağlıq zəif ağırlıqdır, onun boyu kiçilir və həmçinin baş kütlələrini quraqlıq yerən ağırlıqdır, o baş bağlanır. Baş bağlanır, əyləş. Sonra uşaqlar, başqa kimi misal var? Buyur, aşağı. Qidanın kəmiyyət və keyfiyyatından asılı olaraq orqanizmdən böyüm prosesində baş verən dəyişikliklərə misal göstərir. Düzdür, əyləş. Buyur, Abbas, səndə fikrin var, deyəsən. İzmir soyması əlaqədə olaraq belə bir dərinin qalanlaşmasını və sizə tükürtün bitməsini buna misal göstərir. Əyləş, tamamilə doğru. Şu anda biz fərdi dəyişkənliyə kimi misal göstərə bilərik. Buyur, Asim. Rus göyərsində qoyulur, sistem ələqlərinin sayı adətən 14-dən 42-yə qədər olur, lakin bəzən kəskin kənara çıxmalar müşahidə edilir. Düzdür, əyləş. Sonra kimin fikri var bu haqda? Buyur, Aygün. Amerikada onu ayaqlıq, onu qısa ayaqlıq quzu bala verməsi nəticəsində ondan antun cinsi əmələ gəlir və bu nəticəsində fərdi seçmə nəticəsində pudel, bulduq və taksa cinsləri taksa kimi cinslər, iç cinslərin yaranmasını göstərmək olar. Yaxşı. Uşaqlar, deməli, müasir adı necə dəyişkənlik adlandı? Modifikasiya dəyişkənliyi. Bəs fərdi dəyişkənliyin müasir adı necə adlandırdı uşaqlar? Mutasiya dəyişkənliyi. Uşaqlar, kim bəs nisbətli biz bu mövzuyla toxunduq? Kim nisbətli dəyişkənliyə misal? Tomar, buyur, görün. Nisbətli dəyişkənliyə misal olaraq, heyvanlarda boynun uzun olması, ətrafların uzun olması, itdə tüksüzlük, dişlərin zəif inkişaf etməsi, göyərçinin üzmə pərdəsinin olması, ayağında lələklərin olmasını və s. göstərmək olar. Tamamilə edir. Əyləş, sonra kim misal göstərə bilərdin? Buyur, Könül. Akrilik epitisində çox toxumluq müşahidə olunur, kök gövdə və yarpaqlar bənövşəyə rəngdə, bir də drozofildə pigmentsizlik nəsil vermə qabiliyyətinə şans alır. Uşaqlar, kim deyə modifikasiya dəyişkənli, hansı əlaməti ilə xarakteriz olunur? Görəm, Ülkər. Reaksiya norması ilə dəyiləş. Uşaqlar, reaksiya norması nədir? Kim deyə? Nürəddin, buyur, görəm. Modifikasiyanın dəyişkənli hüdudlarına reaksiya norması deyilir. Tamamilə doğru. Modifikasiya dəyişkənli hüdudlarına nə deyilir? Reaksiya norması deyilir. Uşaqlar, modifikasiya dəyişkənliyinə hansı əlamətlər təsir göstərir? De görək, Füzə. Kəmiyyət və keyfiyyət əlamətlər. Əyləş. Nədir uşaqlar? Kəmiyyət deyəndə nə başa düşürük? Keyfiyyət deyəndə. Buyur, İnci. Deməli, biz sizlə tamamilə araşdırdıq görək dəyişkənlik nədir? Bugünkü mövzumuz isə modifikasiya dəyişkənliyinin statistik qanunu uyğunluqları olacaq. İndi diqqətlə dərsimizi quraq asırıq uşaqlar. Sonra isə mən sizə multimedia dərs vəsaitdən dəyişkənliyi, mutasiya və modifikasiya dəyişkənliyinə aid göstərəcəm orqan dərs vəsaitindən, elektron dərs vəsaitindən və siz onunla tanış olacaqsınız. Diqqətinizi mənə verirsiniz uşaqlar. Uşaqlar, hər bir orqanizm həyatının ilk günlərindən ölənədək ətraf mühit amillərinin təsirinə məruz qalır. Belə ki, mühit amillərinin təsiri nəticəsində bəzən elə olur ki, bayaqları biz slaytlarda gördüyümüz kimi, eyni bir genotip müxtəlif fenotiplər verə bilər. Deməli, mühit şəraitinin asılı olaraq fenotiplər müxtəlif formada özünü təzahür etdi. Bəs buna təsir edən nə olur uşaqlar? Əlbəttə ki, ətraf mühit amillərinin təsiri oldu. Uşaqlar, ətraf mühit amillərinin təsirinə asılı olaraq, bəzən mühit amili genin fəallığını qaldıra bilir, bəzən isə genin fəallığını ləngidə bilir. Uşaqlar, mühit amillərinin asılı olaraq həmin bunları biz uşaqlarla bu cədvəldə görə bilərik. Məsələn, bitkilərdə modifikasiya dəyişkənliyini biz sizlə müşahidə elədik. Harada uşaqlar, yanınıza gəlmir, ox yarpaq bitkisində 3 rəngli, 3 formalı qarşıya üç formalı yarpaqların müşahidə olunması ilə biz sizlə müəyyən edə bildik. Deməli, bu modifikasiya dəyişkənliyinə misal idi.
Baxın uşaqlar, üç formalı yarpaqların olması. Sonra pneumosinensis adlanan bitki var uşaqlar. Adi hava şəraitində bunlarda qırmızı rəngli çiçək olur. Elə ki, onları istixanaya keçirdirlər, istixana bir sizdə uşaqlar suyunu istib verirlər. Bu zaman onun çiçəkləri qırmızı rəngdə olur. Bax, bu da modifikasiya dəyişkənli bitkilərə baş verməsinə misaldır. İkinci uşaqlar... mühitlə əlaqədar, məsələn, çöl bitkilərin hamısının alçaq boylu formaların əmələ gəlməsini göstəririk. İkinci uşaqlar, məsələn, heyvanlarda modifikasiya dəyişkənliyidir ki, buna misal olaraq böcəklərdə və kəpənəklərdə rəngin dəyişməsini. Biz sizlə nəyə müşahidə elədik? Uşaqlar yanınıza gəlmir, dedik ki, məməli heyvanlarda yunun rənginin dəyişməsi nəylə əlaqəlidir? Doğuşanlarda və yaxud da görsünüz, təmkinlə fəsəs, demək, mühit şəraiti ilə bağlıdır. Uşaqlar, modifikasiya dəyişkənliyi insanlarda da müşahidə olunur. İnsanlarda, məsələn, diqqətlə baxın uşaqlar, dağa qalxdıqca, yəni dəniz səviyyəsindən yuxarıya qalxdıqca insanlarda eritrositlərin miqdarının artması müşahidə olunur. Baxın, dəniz səviyyəsində 4.2 milyon, yəni 1 kvadrat millimetrdə. Və görün, 5600 metr hündürlüyə qalxdıqda isə 8.3 millimetr kuba qədər eritrositlərin miqdarının artması müşahidə olunur. Deməli, insan da modifikasiya dəyişkənliyi təsirinə məruz qalır. Və insan, həmin insan yenə də hündürlükdən aşağı düşsə, onda yenə də eritrositlərin miqdarı azalacaqdır. Və yaxud da ultrabəyövşəyi şüaların təsirindən dəridə pigmentin yaranmasıdır. Və uşaqlar, onu da yadımızda saxlayaq ki, hər bir harici təsir müəyyən yerlərə təsir göstərə bilər. Məsələn, ultrabənövşəyi şüalar insanın əzərlərinə təsir göstərə bilməz. Yalnız nəyə təsir göstərir? Pigmentə təsir göstərir, dəriyə təsir göstərir. Lakin məşq zamanı, bəs məşq zamanı dərinin rəngi dəyişə bilər? Yox, dəri əzələ sistemi nəyə bilər? İnkişaf edə bilər. Gördük ki, bir dənə təsir yalnız bir əlamətə təsir göstərir. Uşaqlar, hər bir təsir həmin əlaməti fəallaşdıra da bilir, rəngidə də bilir. Onun üçün də uşaqlar, əgər biz eyni bir tarladan sümbülcüklər, sümbüllər yıxsaq, görərik ki, onlar heç də onlar eyni boyda deyirlər. Elə deyil, bayaqlar biz onu müşahidə elədik. Onlarda kəskin fərqlər, uşaqlar, müşahidə olunur. Həmin o sümbülcüklərdə kəskin fərqlər müşahidə olunur. Bəs bu kəskin fərqlərin yaranması nə ilə əlaqəlidir uşaqlar? Onunla əlaqəlidir ki, nə olsun bunlar eyni genotipə malikdirlər, nə olsun eyni tarlaya əkiliblər. Uşaqlar, məsələn, elə toxumun səpilmə dərinliyi, torpaq şumlanır, elə deyir uşaqlar, dən əkilir. Biri biraz dərinə düşə bilər, biri biraz dayaza düşə bilər. Və yaxud da uşaqlar, torpağın xassəsi, biz deyə bilərikmi ki, torpağın hər yerində çürüntünün miqdarı eyni qədərdir? Deyə bilərik, xeyir. Elə ki, uşaqlar, torpaq suvarılarkən rütubət bir yerə çox düşə bilər, digər yerə az düşə bilər. Bundan başqa, günəşin elə özüdür uşaqlar, elə yer var oranı çox qızdırır, elə yer var oranı az qızdırır. Ona görə də uşaqlar, eyni bir tarladan yığılmış sümbüllər də heç vaxt bir-birinin tam oxşarı ola bilmirlər. Uşaqlar, bunun üçün əgər modifikasiya dəyişkənliyində bu özü necə göstərdik, müəyyən etimətdən ötürüb, eyni bir tarladan, eyni bir genotipə məxsus olan 100 dənə sümbül götürülür. Və onların üzərindəki sümbülcüklərə sayılır. Bu zaman biz nə müşahidə edirik? Uşaqlar, dərsin bu hissəsində diqqətlə qulaq asın, çünki sizin özünüzün işləyəcəyiniz fərdi işlər də buna aid olacaqdır. Uşaqlar, mən görürəm ki, həmin o 100 dənə sümbülün üzərində, bax, bura V hərfindən variantları işarə edirəm, V hərfindən rast gəlmə tezliyini müşahidə edirəm, N nəsə sümbüllərin sayını müşahidə edirəm. Sümbülün sayı dedim, mən neçə dənə götürdüyü uşaqlar tarladan? 100 dənə. Variantlar indi. Variant nədir uşaqlar? Biz o sümbülün üzərindəki sümbülcükləri sayanda görürük üzərində 14 dənə sümbülcüyü olan cəmi 2 dənə bitkiyə rast gəldik. Deməli, 14 sümbülcüyü olan 2 bitkiyə rast gəldik. 15 dənə sümbülcüyü olan 7 bitkiyə rast gəldik. 16 sümbülcüyü olan 22 bitkiyə rast gəldik. 17 sümbülcüyü olan 32 bitkiyə rast gəlirik, 18 sümbülcüyü olan 24 bitkiyə rast gəlirik, 19 sümbülcüyü olan 8 bitkiyə və nəhayət 20 sümbülcüyü olan cəmi 5 dənə bitkiyə biz rast gəlirik.
Uşaqlar, görün bunlardan ən çox hansına rast gəldik? 17-yə keçədə nə oldu? 32-də. Sizcə niyə belə oldu? 17 hansı hədd idi? İndi uşaqlar, bildinizmi dərsin əvvəlində mən nəyə görə sizin fikrinizi həmin orta həddə yönəltdim? Deməli, orta həddlərin miqdarı necə oldu? Çox oldu uşaqlar. Uşaqlar, buna hər bir əlamət gələcək nəslinə yadınıza saxlayın. Əgər biz bilirik ki, əlamət genlərlə ötürülür. Amma gələcək nəslə həmin əlamətin fenotipik göstəricisi yox, onun reaksiya norması ötürülür. Yəni, reaksiya norması hüdudunda həmin əlamət gələcək nəslə keçə bilir. Bunu uşaqlar, bəs 17 dənənin çox olması nə ilə müşahidə edilir? Alimə belə bir qərara gəlir ki, M ortanın düsturu, cəmi işarəsi, V vurax P, bölünmüş N-dir. Gəlin, indi V vurax P deyəndə, yəni biz nəyə vururuz uşaqlar? Bax, 14-də vururam nəyə? 2-yə. Bu cəm işarəsidir. Yəni, qoy ki, üstəlgə, daha 15-i vurax 7-yə. 16-nı vururuz 22-yə. Sonra 17-ni vururuz 32-yə. 18 vurax nəyə? 24-də. 19 vurax 8-ə. 20 vurax 5-ə. Və neçəyə bölürəm uşaqlar? 100-ə. Siz görəcəksiniz ki, təxminən, əgər bunu hesablama aparsaq, indi biraz vaxtınız məhduddur, 17 tam 100-də 16 belə bir rəqəm çıxacaq. Yenə də hansı həddin üstündə dayandı uşaqlar? Orta həddin üstündə dayandı. İndi isə uşaqlar, bax, bu cədvəli yanınıza saxlayın. Mən sizə bu formada cədvəl verəcəm və sizə fərdi işlər verəcəm. Siz o işləri işləyəcəksiniz. İndi isə uşaqlar, bunu tapandan sonra biz bunun variasiya əyrisini qurmağa çalışaq. Bəs gəlin görə əyrini biz hansı formada qura bilərik? Əvvəlcə bir dənə ekrana baxırıq uşaqlar, çünki mən variasiya əyrisini... Bax, indi həmin bu variasiya əyrisini mən sizə başa sala-sala quracaq. Uşaqlar, baxın. Bu, hansı oxudur uşaqlar? Apsis oxudur. Elə deyək, apsis oxunda mən variantları işarə edəcəm. Ordinat oxunda isə rast gəlmə tezliyini işarə edəcəm. Biz hansı variantlara rast gəldik uşaqlar? 14-dən neçəyə qədər? 20-yə qədər, düzdür. Bunları işarə edirəm. İndi 14 olan neçə dənə biz sümbülcəyə rast gəlmişdik uşaqlar? 2 dənə, 15-dən neçəsinə rast gəlmişdik? 7 dənə ikinci nöqtəmiz burada olacaq. 16 dənə sümbülcü olar. 22 dənə biz bitkiyə rast gəldik. Bu oldu bizim üçüncü nöqtəmiz. 17-dən olan neçə bitkiyə rast gəlmişdik? 132 bitkiyə rast gəldik uşaqlar. 18 dənə 24 var. 22-nin üstündən götürürəm. Baxın uşaqlar, siz də bax bu formada duracaqsınız. 19-da bizdə 8 dənə, 7-nin üstündən götürürəm, baxın diqqətlə, bu da bir nöqtəmiz, 20-də isə 5 dənə. İndi isə həmin nöqtələri birləşdirirəm və nə aldım uşaqlar? Əyri, bu əyri variantlardan asılı olduğu üçün əyrimizə nə deyirlər? Variasiya əyrisi deyirlər. Uşaqlar, biz gördük ki, variasiya əyrisinin maksimal nöqtəsi hansı rəqəmə uyğun gəldi? 17, deməli, kənar hədlərə biz az rast gəlirik, ancaq orta hədlərə daha çox rast gəldik. Uşaqlar, bütün bunları nəzərə alaraq, Alman alimi Weismann belə bir ümumiləşmə etmişdi. O göstərir ki, modifikasiya dəyişkənliyi zamanı genlər özləri dəyişilmir, ancaq onlar genlərin işinə, ətraf mühit amilləri modifikasiya dəyişkənliyi, yəni genlərin işinə təsir göstərir. Və yaxud da modifikasiya dəyişkənliyinin təsiri nəticəsində orqanizmin ətraf mühit amillərinin asılı olaraq genlərin fəallığı artır. Amma genlər özləri isə bütövlükdə dəyişilməz qalırlar. Üçüncü, modifikasiya dəyişkənliyi irsən nəsildən nəslə ötürülmür. Yaxşı, aydın oldu uşaqlar. Bu ümumiləşməni Alman alimi Weismann aparmışdı. Bəs gəlin Weismann öz sözlərinə baxaq. Alman alimi August Weismann demişdi, fenotip, genotip informasiyaların realizə olunmasının mümkün şərtlərdən biridir.
xarici mühit amillərinin təsiri altında elə modifikasiyalar yaranır ki, onlar uyğunlaşma xarakteri daşıyır, lakin nəslə ötürülmür. Uyğunlaşma xarakterində uşaqlar, siz gördünüz, bunu müşahidə elədik. Məsələn, tükləri ağ rəngli olanlar qardan seçilmirdi, uyğunlaşmadır da bir növ. Elə deyir uşaqlar, bunların hamısını biz sizlə müşahidə elədik. İndi uşaqlar, mən sizə qrup işləri verəcəm. Qrup işlərimiz aşağıdakılardan ibarət olacaq. Deməli, birinci. Bir bitkinin üzərindən yığılmış paxla toxumlarının variasiya əyrisinin qurulmasıdır. Uşaqlar, gəlin sizin qrupa verin bu işi. Bax, cədvəl hazırdır qızım. Bir də mən koordinat toxumlarını çəkmişəm. Uşaqlar, bunu açırsınız. Bax, sizdə paxla toxumları var. Paxla toxumlarını ölçəcəksiniz və onun üzərində ölçümələ qaparıb. Kağızınız var, verirsiniz. İkinci uşaqlar qrupumuzun işi sinifdəki şagirdlərin boyunun variasiya əyrisinin vurulmasıdır. Mən sizin uşaqlar boylarınızın ölçüsünü götürdüm. Və bu ölçüləri uşaqlar mən ən çox sizin şəxsiyyət vəsiqələrinizdən götürdüm aşağıda və onların ölçmələrini apardım. Bununla siz sinifdəki şagirdlərin boyunu ölçmələrini quracaqsınız. Sonra uşaqlar bir ağaçdan yığılmış narinclərin variasiya əyrisini qurmaq tələb olunur. Bir ağaçdan yığılmış narinclərin ağaç variasiya sırasını qurursunuz, boylarını ölçürsünüz, xətkeşiniz var.